Tərtər işi ilə bağlı araşdırma bizi Şəki rayonuna apardı. Zərərçəkmişlərlə müsahibə alandan sonra Şəkinin görməli yerlərini gəzib baxma qərarı aldıq və bu niyyətlə də gələrsən görərsən qalasına tərəf üz tutduq. Lakin yolumuzun üzərində olan bax bu körpü bizim arzularımızı ürəyimizdə qoydu. Xeyr, bu o demək deyil ki, biz o körpünü keçə bilmədik. Sadəcə körpünün bu vəziyyətdə olması və həmin körpünü keçməyə cəhd edən avtomobillərin növbəyə düzülməsi və ələl xüsusda insanların o körpünü dəstə-dəstə piyada keçməsi bizi həqiqətən də maraqlandırdı. Və biz durub, ayaq saxlayıb orada bir çəkiliş etməyə qərarı gəldik. Salamun əleyküm, Axsaqqal. Əleyküm əsəlam, xoş gəlmişsiniz. Biz sadəcə müşahidə elədik ki, siz gəldiniz, bax burada körpünün yanında avtomobili saxladınız. Deyə bilər, siz niyə saxladınız maşını? Mən bu körpünün yanına gəlməkdə məqsədim bizim bu çayın sol tərəfində gələrsən görərsən qalası yerləşir. Onun ətəyində Narınqala istirahət zonası. Həmin istirahət zonasında mənim başqa rayondan gəlmiş qonaqlarım var. Gəlirdim ki, onları götürüm, aparım şəhərə gəzməyə. Onlar turist kimi gəliblər. Lakin bu körpü bərbat vəziyyətdə olduğundan maşınların girişi çıxışı probka yaradır, sıxlıq yaradır. İndi onun üçün mən burada dayanmışam ki, bu maşınlar keçsin, qutarsın. Sonra mən keçim, gedim həmin ərazidə qonaqlarımın yanına. Aydındır, bax bu körpü ki var, hal-hazırda biz özümüz də çəkiliş elədik ki, avtomobilə həqiqətən də sıxlıq yaradır. Ümumiyyətlə, yəni bu körpü həmişə mi bu vəziyyətdədir, yoxsa bir təbii fəlakət baş verir bu vəziyyətə düşün? 30 il bundan qabaq burada çox görkəmli bir körpü var idi. Demək olar ki, memarlıq üslubunda tikilmiş bir körpü idi. Təbii fəlakət nəticəsində bu körpünü su apardı. Həmin körpü gedən gündən bu günə dək bu körpünün əvəzinə müvəqqəti, bax bu gördüyünüz beton turbalardan qoyulur. Həmin turbaların üstündən keçirik, biz gedirik maşınlarla, təhlükəlidir. İndi gördüyünüz burada yanan avtobuslar başqa rayonlardan və Respublikanın paytaxtından gələn turistlərdir. Şəkiyə gəzintiyə gəliblər, gələsən görəsən qalasını görmək istəyirlər. Narınqala və bir neçə burada olan sahibkarların yaratdığı istirahət zonalarına getmək istəyirlər. Lakin o körpüdən keçə bilmədikləri üçün saxlayırlar burada maşını. Maşının içində gələn turist insanlar 5-7 kilometr bu yolu, bu tozlu, torpaqlı yolu piyada getməli olur. Hətta bəziləri piyada getməyin dərdindən 300 kilometr, 400 kilometr qət eləyib bura gəldiklərinə baxmayaraq geri qayıdırlar. Nəzərdə tutduqları internetdə, televizorda gördüyü istirahət zonalarını gedib görə bilmədən qayıdırlar. Bu avtobuslarla şəhid ailələri, əlillər, qazilər gəlir. Onlar invalid olduğu üçün düşüb piyada gedə bilmir. Nəzərdə tutduqları istirahət yerlərinə çatmadan geri qayıdıb gedirlər evlərinə. Bax, bu gördüyünüz avtobuslarda həmin qaydada dayanıblar, insanlar piyada yol qət eləyirlər. Bu fikir verdik ki, avtomobillər növbələşmə ilə keçirlər də. Amma insana elə gəlir ki, enlidir, yəni iki maşın keçə bilər, yəni iki maşının keçməsi mümkün deyil. Yox, mümkün deyil, bax bu gördüyünüz betonlardandır həmin yerdə, o körpü orada müvəqqəti qoyulur. İndi yağış yağsa, bu saat, bir gündən sonra, o yağış suyu gəlib sel həmin betona aparacaq, gəlmiş o bir üzdə olan istirahatçı turistlər həftə ilə orada qalasıdırlar, getməyə yol olmayasıdır. Yəni, burada elə hallar olubmu ki, bir yağış yağandan sonra, bax bu körpü həqiqətən də istismara yararsız olub? Elə hallar yox, dəfələrlə o körpünü su təmiz aparır, körpü olmur və insanlar qalır həmin turist məntəqələrində, istirahət zonalarında onlara atla. Hansı ki nəqliyyat gedə bilmədiyi üçün Kiş kəndinin əhalisi atla ərzaq aparıb onların ac qalmaması üçün şərait yaradır. Bax bu gördüyünüz betonları burada olan 5-6 nəfər sahibkar gətirib
öz vəsaitləri hesabına ehtiyat qoyublar ki, sel o mövcud körpünü aparanda bunları qoysun. Gördüyünüz o gələn maşın, burada zipline istirahat mərkəzi var. Həmin maşın o sahibkarınkidir. O gəlir, bax bu avtobusdakı adamları mindirir həmin maşına, onu ilə aparıb gedir istirahat yerinə. Çünki bu avtobuslar həmin təhlükəli körpüdən keçib gedə bilmir. O maşın sahibkarınkidir. Bu hər hansı bir, bax siz buyurdunuz ki, bunu sahibkarlar öz yəni pulları ilə alıb qoyublar ki, birdən fos major baş versə, daşqın olsa ki, insanlar orada qalmasınlar, təcili təmir eləmək mümkün olsun. Belə olduğu halda hər hansı bir dövlət yardımı, dövlət qayğısı olurmu? Yəni hakim vəzifəli şəxslər tərəfindən. Bax, bu sahibkarlar ki var bu üzdə olan, onlar gördükləri işi hamısını şəxsi vəsaitləri hesabına görürlər. Dövlət tərəfindən, yerli dövlət müəssisələri tərəfindən heç bir yardım olunmur. Amma hansı ki, bizim bu turizmin yaradılmasına dövlət çox imkan yaradıb və tarixi abidə gördüyümüz gələrsən görərsən qalası Mədəniyyət Nazirliyinin balansındadır. Bu iş əslində Mədəniyyət Nazirliyinin tabiçiliyindədir və turizmin inkişafını, turizmin genişlənməsini dövlət rəhbərliyi həmişə öz nəzarətində saxlayır. Şəkidə turizmin çoxalması, inkişaf etməsi üçün məsləhətləri verir bəzi məmurlar. Bu işlərin görülməsinə laqeyd yanaşırlar. Körpünü sahibkar qoya bilməz. Körpü dövlət səviyyəsində, dövlətin tabiçiliyində olan nazirlikmi, baş idarəmi, hansıdırsa, onlar aparmalıdır o işi. Bu sahibkarların apardığı bu təhlükəli körpülər gələcəkdə bədbəxt hadisə ilə yekunlaşa bilər. Bu çayın selini hamı bilir. Azərbaycanda iki dənə daşqınlı təhlükəli çay var. Biri bu çay Kiş çayı, biri də Şin çayı, Qaxla Şəki arasında olan. Hər dəqiqə, hər hansı vaxtda gözlənilmədən bu körpüdə hadisə, bədbəxt hadisə ola bilər. Bax, indi biz, siz bilmirəm hansı televiziyada gəlmişsiniz, hansı kanalda, çox sağ olun ki, gəlib bu işləri siz yada salırsınız. Bax, biz durduğumuz yerdən 200 metr aşağıda qaz var. Amma həmin qazdan buradakı 5 dənə, 6 dənə sahibkarın heç bir istifadə edə bilmir. İlin günün bu vaxtı, dövlətin belə bir inkişaf eləmiş vaxtında bizim istirahat zonalarında odun yandırılır. Hansı ki, burada 200 hektara yaxın şam meşəsi var. Orada yanan odundan istənilən vaxtı yanğın təhlükəsi yarana bilər Türkiyədə olduğu kimi. Çünki şam ağaclarının yanma təhlükəsi çox qorxuludur. Burada da qaz olmadığı üçün odundan, çirpidən, müxtəlif ağaclardan istifadə olunur ki, bu da şam meşəsini hər an təhlükə altında saxlayır. Burada çox böyük təhlükə ola bilər və meşənin içərisində olan istirahat binalarında olan insanlara da təhlükə yarada bilər. Mən bu qədər bilirəm ki, 200 metr, 300 metr qaz çəkilə bilmir ki, o meşənin qırılması, meşənin təhlükəsizliyinin qarşısı alınsın. Təşəkkürəm, Aqsaqı. Biz bu bəzi işlərlə əlaqədar, yəni Qax, Zaqatala və Balakəndə oldu və şəhər mərkəzlərinə keçəndə müşahidə elədik ki, orada şəhərin mərkəzləri və bəzi bir neçə kəndlərə getdik. Daha abad görsənirdi, nəinki Şəki şəhəri və Şəkinin kəndləri. Sizcə bunun səbəbi nədir? Yəni, niyə görə bax bu qədər qonşu şəhərlər, qonşu rayonlar bir-birlərindən fərqlənməlidir? Bu sizdə məmurlar, misal üçün, kadrlar var da, istəyir icra başçısı olsun, digər bələdiyyələr və s. və laxır. Yerli kadrlardır mı? Yəni, Şəki şəhərinin, Şəki rayonunun sakinləridirmi? Elə məsələlər var ki, o məsələləri biz tam təfsilatı ilə fikrimizi sizə çatdıra bilmərik. Amma bir təqaüdçü, yaşlı adam kimi öz bildiklərimi sizin suallarınıza cavablandıra bilərəm. Misal üçün, Şəki qədim şəhərdir. Regionda ən çox turist gələn, xarici qonaqlar gələn Şəki şəhəridir. Şəki şəhərinin içərisinə girəndə, birinci, xaricdən gələn adamlar onun ticarət mərkəzi ilə, onun bazar ilə maraqlanır. Bax, o sahələrdə çox pis vəziyyətlər var. Misal üçün, 160 min əhalisi olan Şəki şəhərində
1 hektara yaxın ərazisi olan bazar var. Həmin qalxoz bazarı 80-ci illərdə inşa olunur. 80-ci ildən sonra ən azı 50% əhali artıb. Lakin bazarın ticarət sahəsi genişlənməyib. Bazarın həm sağ tərəfindən, həm sol tərəfindən keçən magistral yollar işlək yollardır. Sağ tərəfindən keçən yol Bakı Gürcüstan yoludur. Həmin yolun içindən keçib baxsanız görərsiniz ki, bazara gələn kəndlilər, kənd təsərrüfat məhsulu satmaq üçün gətirən kəndlilər maşınlarını həmin magistral yolda saxlayır. Respublikalar arası gedən avtobuslar, böyük tır maşınlar, ümumiyyətlə bütün nəqliyyat vasitəsinə mane olur. Pilyus kəndli malını antisanitariya şəraitində satır və kəndli bazara girə bilmədiyi üçün kəndlinin malını möhtəkirlər alır ucuz qiymətə, satır baha qiymətə. O da o deməkdir ki, kənddə kəndlinin məhsul istehsalının, kənd təsərrüfat məhsulunun artırılmasına marağı olmur. Çünki o rentabelli işləyə bilmir, özünün təsərrüfatını gəlirlə işlədə bilmir. Şəkidə 3 dənə mən bilən yerdə qalxoz bazarı tikmək üçün ərazi ayrılıb. Hətta biri hazırdır. Amma yerli məmurlar o bazarın açılması üçün şərait yaratmır. İstər bələdiyyəsi, istər icrası. Bunu da mən sizə deyə bilmərəm ki, niyə yaratmır və bu bazarın genişlənməsi, Şəkidə 2 bazarın olması, əhalinin bazar xidmətindən yaxşı istifadə eləməsi, rahat ticarət yaratması niyə? Kimisə narahat eləməlidir. Axı bizim dövlətin rəhbərlikləri həmişə çalışır ki, əhalinin yaxşı yaşaması üçün, turizmin inkişafı üçün, bir çox sahələr üçün televizorlarda, radiolarda dəfələrlə tövsiyələr eləyir, rəsmi sərəncamlar verilir. Amma niyəsə bu şəkildə görünmür. İlk nəzərdə belə təəssürat yaranır ki, sanki yəni paytaxtdan uzaqda olduğuna görə yəni Şəki rayonu könüldən uzaq, gözdən iraq bir məmləkətdir. Burada ümumiyyətlə təhsil və səhiyyənin vəziyyəti necədir? Təhsil də, səhiyyə də Şəkidə bərbad gündədir. Misal üçün, təhsil, belə səhiyyəni birinci deyim, səhiyyə qonşu respublikaların hamısında çox böyük dövlət vəsaiti ilə səhiyyə sahələri yaranıb, böyük xəstəxanalar yaranıb. Hansı xəstəxanaya gedirsən, sənə lazım olan kadr yoxdur. Kadr çatışmamazlığı var. Elə yaxşı olardı ki, regionda bir dənə mərkəzləşmiş böyük bir səhiyyə mərkəzi olsun ki, ora gedəndə orada bütün həkimlər olsun. Gedirsən, ürəyini yoxlatmağa deyirlər, get Gəncəyə. Gedirsən, deyirsən ki, bəs mənim filan xəstəliyim var, deyir, get Mingəçevirə çevirə. Amma səhiyyə üçün ayrılan vəsaitə baxsaq, Respublikanın paytaxtı səviyyəsində səhiyyə binası tikilib. Kadr çatışmamazdır. Hətta köhnədən olan dəyərli kadrlar hamısı çıxıb özəl sektorlara gedib. Özəl sektorlarda da o həkimlərin əhaliyə xidmət avadanlıqları çatışmamazlığı var, çatmır. Bax, səhiyyədə. Təhsildə çox böyük çatışmamazlıqlar var. Misal üçün, bu pandemiya ilə bağlı çox problemlər var. Deyirlər, get onlayn oxu. Axı, kəndlinin ya telefonu var, ya interneti var. Kənd uşaqlarının, kasıb adamların şəraiti yoxdur. Bu şərait olmadan, onlayn ilə oxumaq deyəndə, qədim Şəkinin təhsil ocağı olan Şəkidə hansı təhsildən danışa bilərik? Bugünkü təhsil şöbəsinin rəhbərliyi mən elə hesab eləyirəm ki, xaricdə təhsil alan cavan-cavan kadrlar olmalıdır. Müasir dünya təhsili ilə əyaqlaşa bilən. Bizim təhsil sahəsində elə təhsilin başında duran adamlar Sovet dövründən qalan yaşlı adamlardır, qadındır. Bunun imkanı yoxdur ki, dursun, geçsin, xarici təcrübələr öyrənsin, gəlsin. 2 gündən bir geçsin, hardasa Respublika paytaxtında iş təcrübələri, müəllimlərini yığsın, kadrlarını yığsın, qonşu inkişaf eləmiş rayonlarla fikir mübadiləsi eləsin. Səhiyyə ilə təhsilimiz bu gündədir. Yəni, mən özüm çox xəstəlik keçirən adamım. Ürəyimdə 7 dənə stent var. Səhiyyədən mənə həmişə istifadə eləmək lazımdır. Mən gedirəm özəl sahəyə, özəl sahədə saatlarla adi bir laboratoriya analizi vermək üçün orada növbədə dururam. Amma o boyu da səhiyyə binamızda bu şərait yoxdur.
Yəni sizin danışıqlarınızdan, dediklərinizdən belə anlaşıldı ki, Şəki rayonunda kadr böhranı yaşanılır. Şəki rayonunda kadr böhranı yaşanır. İstər icra strukturunda, istər təhsil strukturunda. İstər təhsil strukturunda, istər səhiyyə strukturunda, istər bələdiyyə strukturunda şəhərimizin içinə girsəniz görərsiniz ki, təxminən 1 hektardan aşağı olan bazarın sahəsində bazar stor yerləşir, müxtəlif. Hətta o yerə gəlib ki, kənddən gələn kənd təsərrüfat məhsulları bazar storun qabağında, küçədə, asfaltın ortasında satılır. Hansı sanitar qaydalardan danışırıq, hansı korona xəstəliyindən qaçmaqdan danışırıq. Bu qədər adi bazar ətrafında əl yumağa kranda olmadığı halda müəyyən kənddən gəlmiş adamların istifadəsi üçün lazım olan heç bir sanitar qaydalar əməl olunmur bu bazarda. Oluna da bilməz, çünki onun sahəsi çox kiçikdir. Normalardan orada ticarət obyektləri heç bir normallara uyğun gəlmir. Şəkidə, səhiyyədə, təhsildə, bazarda, ticarətdə köklü dəyişik olmalıdır. O da dövlət səviyyəsindədir. Mən sizə bildiyim qədər bunları deyə bilərəm. Təşəkkür edirik. Çox sağ olun. Yolda saxladık sizi. Sağ olun. Var olun. Sağ olun.